Azərbaycanda deputat oğlu necə yaşayır? Heç nə oturmuşuq boşa qalada, milyoner kimi. Qəlyanın üstünü görsədi, üstünü. İndi mən görsədim. Oligarx İbomuş. Deputat Elnur Axundovanın oğlu Həbib Axundovuna da ölkə mediasında tez-tez sallanır. O, dələduzluqda təqsirləndirilən Elnur İbrahimovun işində zərər çəkən kimi tanınsa da, ifadə verənlər elə Həbibin özünün dələduz olduğunu deyirlər. İddia edilir ki, o, borclu olduğu pulu qaytarmır, işlərini isə anası vasitəsilə ayaqda tutur. Ötən il Həbib Axundovun adı model Günel Mirzəyevanın ölümü ilə bağlı hallanırdı. Mətbuat modelin deputat oğluna məxsus qayıqdan dənizə düşüb boğulduğunu iddia etsə də, həm Elmir Axundova, həm də Günel Mirzəyevanın ailəsi deyilənləri təkzib edirdi. Elmir Axundova açıqlamasında demişdi ki, Xəzərdə hər yay minlərlə adam boğulub dünyasını dəyişir. Ümumiyyətlə, Həbibin heç yaxtası olmayıb. Fövqəladə Hallar Nazirliyi isə bunun əksini söyləyir. Belə ki, Günel Mirzəyevanın ölümü ilə nəticələnən hadisə Həbib Axundovun adını olan gəzinti karterinin dənizdə olması zamanı baş verib. Hadisə baş verəndən bir ay keçməmiş karter dövlət qeydiyyatında Həbib Axundovun adından çıxarılıb. Meydan TV-nin Həbib Axundovun yaşam tərzi ilə bağlı əldə etdiyi görüntülərdən məlum olur ki, deputat oğlunun günü elə eş-işrətlə keçirmiş. Həmin görüntülərin əksəriyyəti 2015-ci ildə çəkilib. Həmin il ölkədə 2 dəfə devalvasiya baş verib və bu, ölkə iqtisadiyyatına ciddi zərbə vurub. İqtisadi göstəricilərə görə devalvasiya ərəfəsində vətəndaşların kommersiya banklarına təqribən 2 milyard dollar kredit borcu yaranıb. Amma mən yaxşıyam. Bakıda deyirlər bu krizis. 1.05-ə qalxıb, dollar 1.05-ə qalxıb, amma mənim dollarım zadım yoxdur, heç manatım da yoxdur. Amma yaxşı kurtkan var, tez almışam bu kurtkanı. Neçəyə? United Sports-dan 590 manat almışam. Nəslimdə 590 manatlıq kurtka yoxdur, amma məndə var. Biləsiz, biləsiz mən aldım, mən nəslimdə birinci oldum. Всё, конец эфира, стоп.